Reklamlar. Hey dostum, elmas almaq istəyirsən? Sərfəli qiymət, güvənli və sürətli elmas vurulması istəyirsən? Onda doğru yerdəsən. Konturlu elmas vurulmasında Azərbaycanda bir nömrə olan 919 şopu sənə məsləhət görürəm. Deməli, 919 şopun əlaqə nömrəsi və Instagram hesabının linki açıqlamadadır. Buyurub iki yolla da əlaqə saxlayıb konturlu elmaslarını ala bilərsən. Yoxsa kartla ödəniş etmək istəyirsənsə və yaxud da ki terminalla ödəniş etmək istəyirsənsə, sənə Free Shop'u məsləhət görürəm. Free Shop'unda məhz 919 Shop kimi Instagram hesabının linki və nömrəsi açıqlamadadır. Buyurub iki yolla da əlaqə saxlayıb elmaslarınızı ala bilərsiniz. Uğurlu alış-veriş. Hər kəs salam, mən Gravity. Bugün, aha, bu nə idi? Termin xəstə, hə, nəsə. Hə, mən Gravity bugün sizlərlə birlikdə elmas xəstəmi eləyəcəm. Sonra da ki, inşallah o imkan verməzlər, imkan verməzlər. Hə, ərəb dilində deyən oynamış həkim düzgün bir giriş deyə bilmədim. Birinci uşaqlar, bilirsiniz ki, eltipasa alıb birinci qıraya qoyaq. Özünüzdə tərsiz, kefiniz, halınız necədir? İnşallah yaxşı olasınız. Hə uşaqlar, bu gün bildiyiniz üzrə eltipasın son günüdür və eltipasımız bu gün gedəcək. Ona görə də ki, eltipası almaq lazımdır. Amma bizim eltipas şeyimiz çox aşağıdır, rozetimiz. Onu da 170-di. Oy da, görə qədər yığmalıyam. Ay yox, elə yox, 200 neçədə idi? 225-də olsun. Hə. Option bu gün eltipası alacağıq ucuz qiymətə. Eltipas neçəyə idi? Görək bir dənə. Sən vızqırda oca. Al bunu. 220 elmas idi çap bilmirəmsə. Ay sağ ol, 220 elmas. İndi ondan qabaq da hələ eltipasımızı almayaq. Birinci gözləyin. Burada kütləvi etkinliyimiz də var idi. Buradan bunları toplayaq. Uuu, bu buz nə qəşəkdir ala. Qəşək, qəşək tıkladım səni. Bunu götür. Buzu da quşan. Deyək ki, quşan da. Oyun zatda oynayacaq. Biraz rozet kasacaq bugün. Elmas xəstəməmizdən sonra inşallah. Aaa, pet deyil bu. Bunu yaxşı buzuz verdilər ala. Neysə. Qarayoldan gözləməyən hərəkət. Bunu bildirimdə bağla. Ya da elə. Yox, başım bıraq. Bildirim bağla, hə. Başqa nələr var burada? Ooo, bu nədir? O, qarı. Ooo, pis deyil ha. Öz aramızdır. Qızıllı, qaralı zatdır belə. Sarı ilə qaranın birləşməsi çox ləzzət edirdi ama həmişə. Nəsə, bunu da arxa plana ataq. Bu da pis şeydir. Başqa nələrimiz var burada? Bu 50% etdi. Aa, bunu yükləmə şeydi ha. Bunlara da endirim gəlir, biləmi rozetlər. Amma başını bıraxı, kimdə buna. Bir də uçan belə perili bir şey gəlib. Eltipası alaq, inşallah ona da elmas basacaq. Tək ata bilərikmi, atanmarıqmı bilmirəm. Amma baxarıq da vəziyyətə görək başımıza nələr gələcək. Bunu birinci al, aç. Hə, bunu qoy qırağa. Gələk eltipasımızı alaq, 220 elmasa, 45% düşdü məndə. Sizlər neçə faiz düşüb, yorumlara yazın. Bir-bir baxacam indi hamınızın yorumuna. Eltipasımızı bir pismillah deyib açaq. Nəsə, eltipasımızı açdıq. Bu eltipası niyə açıram? Çünki içindəki ifadə və s. çox xoşuma gəlir də. Direk bunu bir-bir toplamayacağım, hamısını topla deyəcəm. Motor deyisini verdi, belə avatar verdi, ondan başqa qız üstü verdi, bir də şey verdi, silah fişi, ondan başqa belə-belə şeylər var. O, bu nədir? Nəyə aldıq? Hə, qızın paltarı. O, bu qızın paltarı çox süperdi. Buzlu-muzlu ləzzət elədi ona. Hə, nəsə, bunu aç deyək. Qızın paltarını açdıq tökün məsəli. Oo, sıfat da qəşəkdir ha. Bir dənə bıçaq desəni verdi belə sınırsız. Ondan başqa belə-belə qəşək şeylər verdi. Bir dənə də bizon, bir dənə də evrim taşı və avatar qəşəkdir. Pis deyil, xoşuma gəldi. Ondan başqa ifadədir. Bu yoxsa... Yox. Bu çantadır. Yoxsa ölüm sandıq. Ölüm qutusu. Ölüm qutusu deyəsəm. Nəsə, çevirək başqa görək nələr var. İfadəni aldıq mı, alanmadıq mı bilmirəm. İfadə haradaydı? Bir dənə baxım. Bu, ifadəni alamamışıq heç. İfadə çox zor deyib, nəyə fikir verin ifadəyə. Nəsə, bunu da alacaq inşallah bu gün. Ondan başqa da ki, qayda Lucky Royale-a girək. Buradan şeyə baxan, 104 elmasımız var. Bu, perili şeyə basacaq. Çıxa bilərmi, çıxamaz mı bilmirəm. Amma inşallah çıxsa çox süper olar. Xoşum gəldi həm də ifadədən. Osta alacaq axır əvvəl bunu, getməmiş. 6 günü var, hə. Səhv görmürəmsə, ərəb dilini öyrənmişəm dediyim kimi. 18 elmasa basaq. Bir dənə bekləmə effekti. Ay, o vermədi, vermədi. Nəsə. Bir dənə də basaq, neçədir? 48 elmasdır. Bunda tökün məsəli. Ya, haq! Ayda, yanından keçdi, yanından keçdi. Nəsə uşaqlar, indi elmasımız çatmış, 88 oldu. Amma, pis deyil. Bu arada bizim neçə evrimimiz oldu? 7 evrimimiz var. Bunun getməyə nə qədər var? 28-də dolu, hələ 28 gün var. Bir də buna da indirim gəlibi. 3 dənə şey evrimim, şablonum olsa, bunun 7-nin 3-əsini ala bilərəm. Amma Thompson desenim var, neyindəm ki? Bu da var, eləmi? Ooo, nələr gətiriblər. Başım bıraxı, heç kimdə bunu elmas basan. Bu gözündəki şeyə görə türkün məsəli almaq olar paltarı. Göz effektlar, bax buna görə. Amma bu da, yəni pəmbəsi də olsa varımızda pulsuz oymayalım. Nəsə uşaqlar, elmas xəstəməmiz bu qədər idi. Eltipas almaq üçün elə sırf girişdən dedim sizlərə. Burada başqa nə var? Bunlar da əlim. Elmas xəstəməmiz bu qədər idi. İndi girib projekt xəstəcə, klasikdə. İnşallah yaxşı oyun bir çıxardaram. Yaxşı bir oyun çıxardaram.
Hə, bura qədər izlədinizsə, bir dənə like atıb abunə olmağı unutmasanız, yaxşı olar. Bildirimlər açaraq da bu tipli videolardan xəbərdar ola bilərsiniz. Neyse, keçək oyunumuza. Deməli uşaqlar, oyunumuza keçdik. Pramo ilə düşdüm kloka. Bura baya-baya adam düşüb, xəritədən görə bilərsiniz. Aşağı düş, tez silah götür. Tez. Aha, XM8 qəşək pis deyilik. Bir dənə yaxın silah, M4 ilə, yaxın pis deyil yenə. Silahsızlıqsan yenə yaxşıdır. Adam var yaxında. Konkret adamlar var. Bir-birini yiyirlər hal-hazırda. Oo, ağzı sadiq iladı. Oo, azərbaycanlılar da var, qəşək. yaxın silah. P90, qəşək, pis deyilik, qəşək. Qəşək beləcə davam edək. Bir yaxın, bir uzaq tapdıq. Canımız da fullədik, qəşək. Bir dənə yuxarı basqın eləmək istəyirəm. Adam. Hara getdi, alamı? Ha, gəl. Ölmədi. Gəl, hara qaçsın, bir dənə Skyler. Yox, qaçış yoxdur. Qaçış yoxdur burdan. Uuu, elə bilər, qıraqdan elə baxan elə bilər, hiləz adam, öz müdəm. Nəsə, baş atdıq, burada da adam var idi, aşağıdan bir-birini güləyirdilər. Oo, yavaş, ala, yavaş. SKS-nin oradan ətər talir, SKS-di, adı 80-di, nədir da? Tap-patap dediyi beləcə. Nəsə, kitim basım tezcə, adam gəlməmiş. Aha. Adam gəlməmiş dedim, adam gələcək deyəsəm. Buradan müştiyyək biraz, buraları onu kimi lutluyum. Buradan silah səsləri gəlir deyincə, hara getdi bunlar? Oo, yavaş, ala, arbaletdən zaten nağar səsiz. Arbaleti haram tapdın sırazı? Gəlmə. Qozladım bir dənə, müştadım bir dənə tezcə baş attım. Oo, yavaş, getdim sənə çara. Aa, Azərbaycanını öldürdüm. Sami giymiş, ala, ağzı Samik. Nəmə, Azərbaycanlı ola bilər, ağzı Azərbaycan klanı demək deyil, amma o da bilər yəni, buradan altı atanı da götdüm, qəşək, şeyi də götdüm, tırpan topladıq. Qəşək, XM8-dən şeyimiz var, altı atanımız var, hələ adamların sayı qutarmıyıb, ha. Hələ qutarmıyıb, uuu, bu da buradan getdi. Qəşək, neçə kilimiz var bilmirəm, hesaflıyım bir dənə, 1 o, 2, 3, 4 kilimiz var. 4 kil. Adam yoxdur hələ ki. Görək, tapa bildiyim adam. Bulutlar zatlar da qəribədir biraz. Bulutu bildim, yadıma düşdü o Dino gəlmişdi. Ağ rəng, onun şeyin mənbilər lutuydu. Bu aşağı... Aaa, buradasan. Tito. Bula tarı öldürdük, qəşək. Oo, yavaş. MP40-dan nağarsan, la sən oradan bura kafama atmaq istəyən, ne demək istəyirsən? Uşaqlar, bir saat o MP40-dan müştiyanı axtardım, tapanmadım. Bu 100% buralara... Aaa, bababa, əyəq səsi. 100% dedim da buralara çıxıb nəsə eləyir bu. Gözləyək düşməyini, deyəsən nəsə düşmək istəyir. O, qaqam düşüb, qaqam gəlib. Qaqam o konteynerdan öldürə bilərəm axı səni. Sən nə qədər lom insansan. Bax, bunlara lopuq deyilir. Yanından paltar zadı var, oyundan anlayışı yoxdur. Nəsə uşaqlar, XM8 pompalımız var hələ ki, kaskeliyimiz də yerindədir, arbalikli götürdüm, gülləsi olmamağına baxmayaraq, bəlkə güllə falan tapdıq, sonra işimizə yarayar. Nəsə görək, oyunumuza davam edək, görək indən sonra nəsə kill ala biləcəyik, bir də şeyə full gə biləcəyikmi, nəyid adı, rozeti, axıncı paltar ala biləcəyim də, el pastaşı. Fış deyib tezcə peka gəldi, gördüyünüz kimi, Clocktoverdən, ya da ki Clock'dan da deyə bilərəm qısaltma olaraq, o 10% əlikə qaldı. Tez bitirməliyim, 17 nəfər qalıb, məndən də başqa, yəni 6 nəfər qalıb. Tez Clock'a ışınlandıq, gördüyünüz kimi, Clock'dan əslava peka ışınlandıq, burada güllə səsləri gəlirdi, buz falan da açılıb, adonun olma ehtimalı var burada. Ooo, nə qarşısan sən burada, yetim. Yetim, dəymədi özlə, yetim. Sən neyliysən burda axı, elə qəşədi yerində durublu deyilir, bir sağa sola fırlan, heç olmasa ya adam gələ bilər, yəni ehtimalları göz qabağına gətmək lazımdır. Uuu, like sat atırlar, qəşək, uşaqlar, oyundakı izləyicilər də like atır, siz də like atın, bir şey eləyək də heç olmasa, kanal heç olmasa biraz qabağa geçsin. Deməli, bir fikrimiz var, təzdən hesablayaq, bu arada adam da var deyəsən burda. Haradadır la adam, adam gördüm elə bir şey evin içində. 1 kilo orada aldım, nəsə hesablamağa həvəsim yoxdur olsun, oyun axırında görəcək də. Ekran məndə kəsikdi hal-hazırda, sizdə də böyük ehtimalı kəsikdi. Sağda görsəm bir də, amma oyun axırında görəcək. Burada zəhər məhərdə falan atır, güldən də tamam güld mü deyim, boss mu deyim, tamam boğazı yığdı bu da. Allah, bəs siz dəyik. Bu camaat haradadır, bəyəkdən buradaydılar.
Aha, yavaş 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 yavaş, bir dakika gözlə. Gözlə təntimə, təntimə. Təntimə yetim, kitimizi vurduq. Qaç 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 qaç, yavaş ha, yavaş ha. Al bende, ne daha onun evindeki, ya sividi, ya sikasiydi, ya ağaç kakandı, ya ağaç şeydi, alıcı 80'di. Dördünden biri, çünkü vurduğu hasara bir dənə fikir verir, 80-70'dan bir dəfəyə vurur. Tıp belir da geri salır. Dən oralarda muş deyib, 9% alikamız qalıb, yetişimiz alikamıza da baxdıq. Gedək onu öldürək deyəcəyim, bizdən başka iki nəfər qaldı. Allah bu nədir? Adam sayısı çox tez aşağı düşdü. İncə buralarda mən vurur deyib, bu hara getdi. Aha, bir nəfər qaldı bizdən başqa. 1v1. Görək nəyin yeri 1v1. Gedək dropu da qurtdalayaq. Adam hələ ki ortalığa çıxmır. Görək nə var dropda. Aha, CV'dir. Qəşək, qəşək. XM-dən dəyişirəm. Bir dənə Lord 30 duracam şeyə. Adı nədir? Qabağımızda gələn son 1v1 qaldığımız adama. Sonra da bitiriş. Qəşək maraqlı bir oyun. Maraqlı bir elmas kartımı. Qəşək bir video. Məncə like ve abunə hak edən bir videodur. Nəsə görək axırıncı adam vardı dəqiqətən. Oh, yavaş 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 ya yetim yavaş, buzumuz da şekilli mekilli, daha əcdahasın zanına bak, hala ne zor buzdu, gözde bırak, bomba atma. Oradan bir ne şey yeliyirik bombanı, bir tane biçidən biz artık korkudaq, korksun da diğer bir tane yanıma düştü, öldüm zat, aşağı düşsün bir tane CVD ile koymak istedim. Tehtullah. Tez kaç indi yanına. Kaç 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 kaç. Bu deyik başı karışıb bombadan kaçmağa. Hepsi. İndi bu tək çarəsi ya bombaya düşüb ölmək ya da aşağı düşüb ölməkdir. İki tərəfdən də ölür. Düşdü aşağı bu arada. Yetim sən ölübsən. Nasmiyyət getiribsən sən. Bu qədər. Biraz internet problemi oldu. Dedim birdən kafamız adı sabiyyat mən ölürəm yerinə. Nəsə uşaqlar. Məncə maraqlı və əyləncəli bir oyun oldu. Həm də girək görək nə oldu. Elite pass yığa bildik mi? Rozet falan da. Görək niyə bildik. Qəşək rozetlər verdi. Aha, qəşək qəşək 3 dənə buradan aldıq. Bu arada mənim elite pass açmadım deyə yığa bilmədiyim rozetlər də vardı. Onları topladım videodan əvvəl. Oyuna girməzdən qabaq. Onlardan bir yerdə, yəni 3 dənə də gəldi. Baxın burada hələ ki görsəz yoxdur. Amma mən yığmışam 224 dənə var. 225-də alınırdı. 225-də paltar alınırdı. Bir dənə rozet çatmır. O bir rozeti yəqin ki axşama kimi alaram, paltar zadalaram böyük ehtimalla. Yəni uşaqlar, çantamızı aldıq, ifadəmizi aldıq. Başqa çantamız da var imiş bu arada. Bu formada maraqlı bir video oldu. Məncə qəşəng bir video oldu həqiqətən də. Yəni like atıb abunə olmaq məncə dəyər bu videoya. Bir də bildirimlər də açsa sevinərəm. Bu tip videolardan həm xəbərdar ola bilərsiniz.